regiondan uzaqda yerləşənlər, ermənidən daha çox erməni olmağa çalışanlar anlamalıdırlar ki, Azərbaycanın regional siyasəti praqmatizmə, sülhə və təhlükəsizliyə əsaslanır. O cümlədən delimitasiya məsələsində. O ki, qaldı Ermənistana. Ermənistanda vəziyyət bax belədir. Erməni radikalları sərhəd zonasında yaşayan sakinlərin etirazlarını süni şəkildə stimullaşdırır, delimitasiya prosesini pozmağa cəhd göstərirlər. Özü də etiraz aksiyalarının başında hər zaman olduğu kimi erməni keşişləri gəlir. Yeri gəlmişkən, tarixdə məşəl yürüşləri çox olub. Elə onlardan biri və bəlkə də birincisi Adolf Hitlerin 1933-cü ildə hakimiyyətə gəlməsi münasibətilə təşkil olunan məhşər yürüşü idi. Gəlin baxaq və müqayisə edək. Göründüyü kimi, zaman dəyişir, lakin təfəkkür dəyişmir ki, dəyişmir. Biz deyəndə ki, Ermənistanda faşizm hələ yaşayır, Avropada oturanların əksəriyyəti ağız büzür. Bu da daha bir fakt. Hər halda zaman Ermənistan üçün dəyişməyə bilər, lakin çox şükür ki, regionda yalnız Ermənistan yox, müasir və sivil təfəkkürlə yaşayan və addımlar atan ölkələr var. Odur ki, din pərdəsi altında yürüdülən bütün boyunlara rəğmən delimitasiya prosesi artıq start götürüb və heç kim onu dayandırmaq gücündə deyil. Yeri gəlmişkən, delimitasiyanın məhz Qazax rayonunun işğal olunmuş kəndlərindən başlanması da sırf Azərbaycanın konkret Prezident İlham Əliyevin təşəbbüsüdür. Bəli, bu qərar məhz Prezidentin hələ ilin əvvəlində yerli kanallara müsahibəsində qeyd etdiyi delimitasiya metodologiyasının əsas götürüldüyünün növbəti təsdiqi sayıla bilər. Əgər Hay məmləkəti qarşıdakı müddətdə də problemin həllinə beynəlxalq hüquq prizmasından yanaşsa, delimitasiya məsələsində daha sürətli irəliləyiş əldə etmək mümkün olacaq. Sərhədin elə hissələri var ki, hər iki tərəf üçün problemlər yaradır. Bu yollar bəzən təhlükəsizlik mexanizmi, bir-birinin ərazilərinin dərinliyinin görünməsi ilə bağlı olur. Ona görə də biz yaradıcı olmalıyıq. Biz bir xətti tutaraq, bir kör pişik kimi bu xətlə getməməliyik. Biz xətti əsas kimi götürürük, amma məntiqli olmalıyıq və hər iki tərəf üçün təhlükəsiz, hər iki tərəf üçün rahat olacaq sərhədlə bağlı razılığa gəlməliyik. Baxmayaraq ki, qeyd etdiyim kimi, sərhədin və ətraf ərazilərin böyük hissəsi məskunlaşma olmayan yerlərdir. İnsanların bir-birinə yaxın yaşadığı hissələr var. Onlardan biri məhz həmin 4 kəndin ərazisidir ki, yaşayış məntəqələri arasında məsafə ola bilsin bir neçə yüz metr və ya ondan da azdır. ADA forumunda sülh prosesi önündə yaradılan əngəllərin məhz Azərbaycanın səyləri hesabına bir-bir aradan qaldırıldığını deyən Prezident İlham Əliyev bildirdi ki, tərəflər yalnız indi mahiyyət baxımından real danışıqlara yaxınlaşır. Niyə? Ona görə ki, bir, İrəvan uzun müddət sülh sazişinin mətninə dırnaq arası Dağlıq Qarabağa dair bənd salmaq istəsə də alınmadı, nəticə vermədi. İki, suverenlik və ərazi bütövlüyünün tam bərpasından sonra Ermənistan hakimiyyəti həmin müddəanı tamamilə aradan qaldırdı və artıq Qarabağ kəlməsinin heç bir aspektini dilinə belə gətirmir. Və nəhayət 3. Kənar müdaxilələr olmasa, digər müddəalar ətrafında da əlbəttə ki, razılaşma mümkündür. Çünki bütün prinsiplər beynəlxalq hüququn normalarına, ədalət meyarlarına əsaslanır. Yeri gəlmişkən, Azərbaycan və Ermənistan diplomatları arasında növbəti görüşün təşkilinə təşəbbüslər olsa da, fransız sayağı oyunlar hələ də davam edir. Və Emmanuel Macron başda olmaqla fransız siyasi elitasının Cənubi Qafqaz proseslərinə neqativ reaksiyası kövrək sülhü də ciddi təhdid altına alır. Rusiya-Ermənistan münasibətlərinə yaranmış dərin çat fonunda isə Qazaxıstanın sülh danışıqlarında vasitəçi olmaq təşəbbüsü bölgədə davamlı sülhün artıq Mərkəzi Asiya Respublikaları üçün də strateji önəm daşıdığını göstərir.
Bütün baş verənlər həm də o anlamı daşıyır ki, Bakı və İrəvan nə işğal dövrü, nə də Azərbaycanın tarixi qələbəsindən sonraki müddətdə razılaşmaya heç vaxt olmadığı qədər yaxınlaşıblar. Çünki ortada vaxtilə məşhur olan Madrid prinsiplərindən daha real və daha işlək sülh formulu var. Məşhur Madrid prinsipləri, biz heç onların üzərində razılığa gələ bilmirdik. Həmin vaxt bizdə sülh müqaviləsinin layihəsi belə yox idi, amma indi bu layihə bizdə var. İndi sülh razılaşmasının necə olmalı olduğuna dair bizim ümumi anlayışımız var. Biz sadəcə təfərrüatlar üzərində çalışmaq, lakin əlbəttə ki, hər iki tərəfə vaxt lazımdır, çünki sülh müqaviləsi imzalandığı təqdirdə bu hər iki ölkə üçün tarixi razılaşma olacaqdır. Buna görə də hər bir söz, hər bir nöqtə, hər bir paraqraf vacibdir. Lakin vacib olan odur ki, hər iki tərəfin bunu etmək üçün siyasi iradəsi var.